Salam qızlar, necəsiz? Uzun bir müddətdən sonra çoxdan da video çəkmirdim. Evimizi təmir eləyirdik deyə başım qarışıq idi. Yoldaşımla dedik, biraz həyat səliqə salaq. Bəzi şeylər dəyişiklik eləmək istəyirik. Çoxlar mənə deyir ki, hər dəfə də hər il evi sökürsünüz, təzədən düzəldirsiniz. Ürəyimiz istədiyi üçün olmadığına görə hər dəfə də söküb düzəldirik. Biraz söküb bir tane də toyuq saxlayıram. Əvvəllər qorxurdum, amma indi yox. Bunları biraz yemliyim. Bəzi işlərim vardı bu günləri. Onlar da bugün axşama kimi yekunlaşdıq. Bugün usta olmayacaq deyə, rahatam olanda narahat olurum deyə tam işlərimi görə bilmirəm. Bugün biraz çıxalım dedim, görüm. Rahat olsun. Az evlasa növbədə gözləyirlər məni ki, biz bunlara yemək verim. Qızlar, çoxsu mənə sual verirlər ki, sən YouTube'da nə qədər pul qazanırsan. İnanın ki, mən sadəcə sevdiyim üçün paylaşıram da bunu, yəni qazanmıram mən buradan. Bəziləri ola bilər, qazana bilərlər. İnşallah mən də yəni o səviyyə çataram, amma mənim o qədər təklifim olmadığı üçün hələ yəni o deyil də, yəni sadəcə sevirəm deyə paylaşıram mən bu videoları. Yəni xoşum gəlir. Əvvəllər də özüm paylaşmamışdan öncə də baxırdım belə vloglara, çox xoşum gəlirdi, yəni sevirdim belə vlogları. Nothing's better when they love you. Yəqin ki, sizdə də belə olur. Yoxsa bilmirəm, məndədir. İşlər heç bitmirlər. Yəni, bolda usta işləyəndə heç bitmir işlər. Yoxsa mən dəyişikliklər çox sevirəm. Yəni, nəsə ağlıma düşür. İnanın ki, remont vaxtında yoldaşımı demək olar ki, çox belə yormuşam da. Hər dəfə də başqa fikirlər ağlıma gəlir. Deyirəm, bu belə olsun. O da deyir, daha bu sondur deyirlər, daha eləməyəcəm deyir. Hər il bir divarı sökürsən. Bəzi şeylər istəyirəm, başqa cür olsun da, ona görə dəyişikliklər tez-tez sevirəm. Koridorda bəzi yerlərdə dolab dəyişiklikləri istədim, amma sonra fikrimi dəyişdirdim yenə də. Onu da sizə göstərəcəm inşallah. Uşaqlar tez-tez çıxır deyə dedim, biraz buraları səliqə salım ki, ayaqlarına mismar batmasın. Səhər tezdən uşaqlar yatdığı üçün dedim, nə qədər tezdəndir, günəşdə çox çıxmır deyə hər şey biraz toplayayım. Mismarlı taxtalar var deyə uşaqların ayaqlarına batır. Bu köhnə qapımızdır qızlar. Yenisini açdıq. Ora biraz aşağıdan tikilmişdi əvvəl. Buna görə. Bu bizim evimizin halıdır. Hər şey qarışıq bir-birinə, mətbəx qarışıq. Sifarişlərim də var. İnşallah ki, satmamış olaram. Bugün tost sakasında vardı. Evimizdə pişirim. Problems we could solve. Try another. Şokolat eləyəcəm. Ona görə dedim, biraz şokolat doğrayım içinə tökmək üçün. This feels like time is making fun of me. Taking away at the walls and I can barely breathe.
This might be my only chance to leave. Let's not miss this opportunity. Leave in with me. Axşamdan Napolyon xəmiri yoğurub qoymuşdum. Dedim onu biraz kazanmalıydı, onu hazırlayayım. Biraz da uşaqlar çoxdandı. Üstəyə başım qarışdı. Onları törpüləmirdim. Dedim hazırlayayım, qoy yesinlər biraz. Axşamdan qoyanda daha qat-qat çıxırdım. Bilmirəm, siz də qızda belə eləyirsiniz yoxsa yox. Amma mən həmişə belə eləyirəm, daha çox qat-qat olur onda. Rumor has it there's an angel in the crowd where you guys are playing. We've been drinking, so now we're praying they don't find us, 'cause man we're wasted. Feels like time is making fun of me, taking away at the walls and I can barely breathe. This might be my only chance to leave. Let's not miss this opportunity. Bugün istəyirəm uşaqlara günortaya langetlə pür eləyim. Çox xoşlayırlar. Həm də tez bazar, tez həll olunsun. Bilmirəm qızlar, yəqin ki sizdə də belədir. Hər gün səhər yeməyində artıq günortanı fikirləşmək istəyirsən ki, günorta nə bişirəcəm. Yəni yəqin ki bütün qadınların problemi budur, nə bişirəcəm. Evdə bütün ərzaqlar ola da evdən hamıdan soruşsan nə bişirəm, hamı deyir nə bilim. Amma bişirəndən sonra hamı deyir bu nədir bişirmisən? Bizdə belədir. Uşaqlar ən çox da problem yaradır ki, o deyir mən bunu istəmirəm, bu deyir bunu istəmirəm. Biraz langet elədim, biraz da nagis eləyəcəm. If we tried it, we can make it. But don't we ever just take some chances and stop your thinking and start your living. Get your shoes on, we're going dancing. These little problems, we could solve them. Biraz bastırma elədim, qoydum, qaldı qızlar. Özümə desəm, 1 saat, 2 saat gələndən sonra qızardıram. Çox yaxşı dadı verir. Biraz dincəldim, sonra başladım işlərimi görməyə yenə. This feels like time is making fun of me. Taking away at the walls and I can barely breathe. This might be my only chance to leave. Let's not miss this opportunity. Mən əvvələn nagesi langet zadı çox, yəni bərk olmağı üçün şey eləyirdim də, böyürdüm. Amma indi eləmirəm, çünki çox sərtləşir, daha çox bərk olur. Amma belə qaymaqda qoyub qalanda daha yaxşı yumuşalır. There's an angel in the crowd where you guys are playing. We've been drinking, so now we're praying they don't find us, 'cause man we're wasted.
Baxın qızlar necə qəşəng Feels qat-qat like olub. time is making Biraz fun qaldı of olsam me. daha yaxşı qat-qat olur. Ticking away at the walls and I can barely breathe. Yeməyi pişirədiyim tortunda kovuşlarına Might qoyum be yavaş-yavaş my only pişməyə ki, chance to o pisi leave. tortu da günorta verməliyəm. Onu da yeşkim açdıram. Hazır Let's verin. not miss this opportunity. We feel crazy. To my family, I love them. Tell them that I'm doing everything I can to make it home for Christmas. I'll make it alive. Do it again, yeah. Yeah. If we try to, we can make it. But don't we ever just take some chances and stop your thinking and start your living. Get your shoes on, we're going dancing. These little problems, we could solve them. Try another, but I know you got one. But there's no hurry, the limelight's calling. In the van we're driving to Austin. This feels like time is making fun of me. Ticking away at the walls and I can barely breathe. This might be my only chance to leave. Let's not miss this opportunity. Leave in with me. You're the king of Carolina. You're the singer, your band's behind you. Crowds around here, they just talk through you. Nothing's better than when they love you. Rumor has it, there's an angel in the crowd where you guys are playing. We've been drinking, so now we're praying they don't find us, 'cause man, we're wasted. Feels like time is making fun of me. Ticking away at the walls and I can barely breathe. This might be my only chance to leave. Let's not miss this opportunity. We feel crazy. To my family, I love them. Tell them that I'm doing everything I can to make it home for Christmas. I'll make it alive. Do it again, yeah.